Hər vaxtınız xeyir olsun. Mən Hüseynova Reyhan, Ucar rayon Mərkəzi Kitabxanada baş kitabxanaçı. 9 may faşizm üzərində qələbə qazanmışdır. 1941-1945-ci illərdə Azərbaycanın oğul və qızları cəbhəyə yollanmışdır. 39 ay yaxın Sovet qəhrəman adına layiq görülmüşdür. Onlardan Mehdi Hüseynzadə, Gərək Əsədov, Həzə Aslanov və bir başqalarını bir çoxdan misal göstərə bilərik. Və bu igidlərimiz qəhrəmanlıqla vuruşublar və Sovet qəhrəmanlıqla layiq görülmüşdürlər. Bu qəhrəmanlar Azərbaycan xalqının qəlbində daim yaşayır, yaşayır, yaşayacaqdır. Biz də sözü Alman faşist işğalçılarına karşı Böyük Vətən müharibəsi ölkəmizin tarixində, tüm dünya tarixində ən ağır, ən amansız müharibə idi. Bu müharibə Sovet xalqının öz azadlıq və istiqlaliyyəti uğrunda apardığı ədalətli müharibə idi. Vətənin qorxulu sahalar keçirdiyi günlərdə Azərbaycan xalqı da ölkəmizin bütün xalqları ilə birlikdə vahid sinəfə dayanaraq nəhəng sosialist vətənin böyük ortaya da maliyyətlərinin müdafiəsinə qalxdı. Azərbaycan xalqı müharibə cəbhələrində döyüş çıxıqları arxada bərabər olmayan fədakar əməyi ilə mənfur düşmən üzərində qələbə işinə öz payını verdi. Sovet İttifaqı qəhrəmanları, vətən müharibəsi qəhrəmanları haqqında ilk kitablar hələ müharibə illərində nəşr edilmişdir. 1945-ci illərdə bu qrup tarixi ədəbiyyatçı, jurnalist, Azərbaycanın şanlı oğulları adlı 3 kitab yazıb nəşr edilmişdir. Bu kitablarda Böyük Vətən müharibəsi cəbhələrində döyüş Sovet Azərbaycanın oğul və qızlarının ikitliklərindən danışılırdı. 1959-cu ildə Bakıda Azərbaycanın mərd oğulları kitabı nəşr olunmuşdu. Bu kitab Azərbaycanın igid oğullarında 26 nəfər Sovet İttifaqı qəhrəmanı, Qabilə Vətən müharibəsi qəhrəmanı haqqında o çeklərdən ibarət idi. Azərbaycan xalqının Sovet İttifaqı qəhrəmanı adı almış, igid oğullarına həsr edilmiş ilk xüsusi əsər Azərbaycan İstədiyimlər Akademiyası Tarix İnstitutu Sovet Dövrü Tarixi Şöbəsinin əməkdaşları tərəfindən hazırlanmış və 1963-cü ildə Azərbaycan dilində nəşr edilmişdir. Buraya Azərbaycandan olan 73 Sovet İttifaqı qəhrəmanı haqqında arxiv sənədləri, təltif vərqləri, dövrü mətbuat materialları və xatirələr əsasında yazılmış OÇEK-lər daxil edilmişdir. 121 OÇEK-dən ibarət olan bu nəşr hazırlanarkən yeni arxiv sənədlərindən müharibə veteranlarının, qəhrəmanlarının, döyüş yoldaşları və silahdaşlarının, onların qohumlarının xatirəsindən istifadə edilmiş ayrı-ayrı günlər, hadisələr düşünülmüşdür. İndi siz sözü 9 yanında 2. Dünya Müharibəsi Almanya ordusunu Polşaya hücuma keçdiyi 1 sentyabr 1939-cu tarixində başladı. Daha sonra çox böyük miqyas alaraq demək olar ki, bütün dövlətləri əhatə etmişdir. Müharibə milyonlarla insanın ölümünə səbəb oldu. Döyüş meydanlarında, əsirlikdə, konslagerlərdə 27 milyon hərbi xidmətçinin və 25 milyona yaxın dinc əhalinin həyatına son qoydu. İkinci Dünya Müharibəsi illərində Azərbaycan xalqı həm cəbhə bölgələrində, həm də arxa cəbhədə döyüş qəhrəmanlıq və İkinlik nümunələri göstərmişlər. Qısa bir müddətdə Respublikada 87 qırıcı batalyonu və 1124 özünü müdafiə dəstələri təşkil olunmuşdur. 1945-ci illərdə 600 mindən çox Azərbaycan oğul və qızların cəbhəyə gedilmişdir. Faşizm üzərində qələbə, digər bir çox xalqlar kimi Azərbaycan xalqının müvəqqanı və küllü millərdən maddi sərvətinin təminləsi hesabına əldə edilmişdir. 300 mindən çox Azərbaycanlı həlak olmuşdur. Azərbaycan hərbi əməliyyat meydanına çevrilməsə də müharibə əvvəlindən axırına dək fəal iştirak etmişdir. Azərbaycan diviziyaları Qafqazdan yerinə dək mübariz rol keçmişdir.
Ve burada helak olan bütün kahramanlar bizim halkın şerefli tarihine yeni sətirlər yazmıştır. Azərbaycan xalqının tarixində bir çox müharibələr olmuşdur. İkinci Dünya Müharibəsində Azərbaycan oğullarının bu müharibədə iştirakı haqqında Azərbaycanın bizim ulduzları adlı kitab göstərilmişdir. Bu kitabda bəhs edən qəhrəmanlarla tanışmışdır. Aslanov Həzi Əhədoğlu, Bağırov Hüseyin Bağıroğlu, Vəliyev Mirzə Dövlətoğlu, Quliyev Abbas Şahbazoğlu, Dünyadov Ziya Musaoğlu, Əkbərov Qəzənfər Qulamoğlu, Ələkbərov Mikayıl Məmmədoğlu, Əliyev Məstan Astanoğlu, Əliyev Şəmsulla Feyzulluoğlu, Əsədov Gəray Lətifoğlu, Əhmədov Cəmil Məhəmmədoğlu, Məhərrəmov Məlik Məliyoğlu, Məmmədov Məmməd Cəbrayıl oğlu və s. Heyirlərli qapırın arası çıxmış yola. Bala məhəbbəti ilə gəlmişdir İstanbul'a. Qucaqlamışsan deyə oğlunun başdaşını, bir an axıtmış gözlərinin yaşını. Sanmış ki oğlu çıxmayıbdır bələkdən. Qəbrini beşik bilib, laylay demiş ürəkdən. Əlçin kitabxananın 9 Mart Gəncə günü təsir etdiyi tədbir başa çatdı.